Salam əziz görənlər, bu cələsə Nəbat xanım adında ringin amuzişinə başlayırıq. Bu ahəngdə kökümüz fadır. Münta eləyə bildik lada da köklüyək. Lada da çalmaq olar. Bəli, feylən bu tədrisdə fa kökləmişəm. Az simlərimizin kökü pionerdə baxaq. Orta simlərimiz və üst sim. Bu ahəngdə silərimiz si bemol işlənəcək. Yəni nə mənə si desək, mənzurumuz bu pərdədir si bemol. Başlayaq əvvəl mizanımızın amuzişinə. Birinci barmaq si bemoldadır. Si bemolda mizrab rast dəyəcək. Bilafasılə üçüncü barmaqla doda tutub termol eləyəcək. Bu halətdə. Yəni mizrab ki si bemolda dəydi, bilafasılə gərək doda termol eləyək. Çünki bu si mizrabı zinətdir, yəni nota zinətdir. Eləyə bildik bunu çalmayaq, elə dodan da termolu başlayaq. Bəli, o gözəllik üçün bu siyi zinət ünvanında vururuq ki, çox səri olmalıdır. Gərək mizrab dəyən ləhsə bilafasilə doda termolu başlayaq. Bu halətdə. Və də məsələn bu halətdə çalsaq iştibah. Bu iştibah halətdə olur. Çünki bir vaxt doğru tutduq. Gərək də o səri olma. Bu halətdə. İdamədə termoldan sonra bir dənə rast mizrab doda vururuq. Mizrabdan sonra